Hər bir dövlətin əsas öhdəliklərindən biri də xalqın sağlam gələcəyini təmin etməkdir. Əsası ola görə də lider Əliyev tərəfindən qoyulan və bu gün də prezident İlham Əliyevin uğurla davam etdirdiyi sosial yönümlü siyasətin nəticəsidir ki, gələcəyimiz olan uşaqların sağlamlığına xüsusi əhəmiyyət verilir. Bu işdə Azərbaycanın birinci xanımı, Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın böyük xidmətləri var. Uşaqlara diqqət və qayğı, xüsusilə də onların sağlamlığı ilə bağlı məsələlər fondun fəaliyyətində prioritet istiqamətlərdən birini təşkil edir. Fondun səhiyyə sahəsində reallaşdırdığı layihələr sırasında qlasiyasıs həyat, diabetdən əziyyət çəkən uşaqlara qayğı və digər proqramlar var. Milan onkologiya mərkəzinin uşaq klinikasına istifadəyə verilməsi səhiyyənin ən ağrılı problemlərinin həlli istiqamətində görülən əvəzsiz işdir. Respublikalı uşaq xəstəxanasındakı 10 çarphaylıq şöbə tərəfindən göstərilən yardım onkoloji xəstəliyə düşər olan uşaqların böyük əksəriyyətini əhatə etməldi. İctina 2009-cu ildə başlanan və artıq hazır olan Milli Onkologiya Mərkəzi 4 mərtəbəlidir və kürsülü qatdan ibarət olmaqla ümumi sahəsi 5200 kvadratmetrdir. Məs uşaqlar üçün nəzərdə tutulduğundan görkəmi ilə digər səhiyyə ocaqlarından fərqlənən bu klinikanın birinci mərtəbəsində poliklinika şöbəsi və müxtəlif diaqnostik kabinetlər, ikinci və 3-cü mərtəbələrdə hər biri 30 çarpanlıq mühazirə şöbələri, 4-cü mərtəbədə 2 müstəqil əməliyyat otağı olan cərrahi əməliyyat bloku və reanimasiya şöbəsi yerləşir. Bunun əlavə olaraq konfrans zalı, arxiv xidməti otaqları var. Klinikada mərkəzləşmiş havalandırma sistemi, müasir səviyyəli yanğınla mühafizə və radiya sistemləri, həmçinin təhlükəsizliyin təmin edilməsi üçün müşahidə kameraları quraşdırılıb. Milli onkologiya mərkəzinin uşaq klinikasının istifadəyə verilməsi bu sahədəki problemlərin həllində irəliyə atılmaq qərarı atandır. Azərbaycanın birinci xanımı, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva yeni inşa olunan Milli onkologiya mərkəzinin uşaq klinikasında yaradılan şəraitlə tanış oldu. Milyan kardioloqiya mərkəzinin direktoru akademik Cəmil Əliyev məlumat verdi ki, respublikada 1000 nəfərə yaxın uşaq onkoloqi xəstəsi var. Bu klinikanın açılması ilə həmin xəstələrin xaricdə müalicə almasına ehtiyac qalmayacaq. Mərkəzin uşaq klinikası ən müasir tələblərə cavab verən tibbi müəssisə kimi lahihləşdirilərək inşa edilib. Burada uşaqların özlərinin rahat hiss etmələri üçün dəhlizlərdəki divarlar müxtəlif nağıl və cizgi filmləri qəhrəmanlarının şəkilləri ilə bəzədilib. Bu isə klinikadakı ümumi şəraiti ev şəraitinə yaxınlaşdırır, qeyri-xəstəxana ab-havası yaradır. Foyda quraşdırılan xüsusi monitorlar vasitəsilə klinikada olan bütün dərmanların siyahısı göstərilir. Mehriban Əliyeva əməliyyat xana və reanimasiya şöbəsində yaradılan şəraitlə tanış oldu. Burada 2 əməliyyat xana otağı yerləşir. Bu otaqlar müasir narkoz aparatı, laminar hava axını, çox funksional əməliyyat masası, ən qabaqcıl əməliyyat cihazları ilə təchiz edilib. Bakterasit və yanğına davamlı divarlar qurulub. Reanimasiya şöbəsi xüsusi otaq vasitəsilə daima nəzarətdə saxlanılır. Bu şöbədə ən müasir süni tənəffüs aparatları var. Monitorlarda isə xəstənin təzyiqi, ürəyinin kardioqramması, istiliyi, bir sözlə xəstənin bütün həyat parametrləri göstərilir. Klinikada 24 saat ərzində fəaliyyət göstərən ekspress laboratoriyası var. Belə ki, klinikadakı uşaqlar yüksək dozalı dərmanlar və preparatlar qəbul edir. Bu səbəbdən onlar hər 4 saatdan bir analiz verir ki, bu dərmanların orqanizmdə sovrulması yoxlanılsın. Bu laboratoriyanın əsas məqsədi patientlərdə digər patologiyaların yaradılmasının qarşısını almaqdır. Hər mərtəbənin öz mətbəxi, camaşırxanası var klinikada xəstələrin yanına gələnlər uşaqlarla istirahət otaqlarında da görüşə bilərlər. Tibb müəssisəsində stasionar palatalar yerləşir. Uşaq şöbəsində balacaların zövqünə və yaşına uyğun qurulan hər palatanın ayrıca vanno otağı, televizoru var. Palatalarda valideynlərin övladlarının yanında qalması da nəzərə alınıb. Bir məqamı da deyək ki, pediatrik yaş həddində, yəni 15-16 yaşadək olan onkoloji və hematoloji xəstələr vaxtında klinika müraciət edərsə, onların tam sağalması mümkündür. Hər şöbədə sümük iliyi, lumbar punksiyalar və biopsiya üçün manipulyasiya otağı fəaliyyət göstərir. Bu otaq həm diaqnostik məqsədlər, həm də müalicənin effektivliyini araşdırmaq üçün yaradılıb. Tibb müəssisəsində məktəbli yaşında olan xəstə uşaqların tədrisi də nəzərə alınıb. Onlar üçün kompüterlərlə təçiz edilən dərs otağı yaradılıb. Qeyd edək ki, burada müalicə olunan uşaqların tam sağalması üçün 1-2 il ərzində kimyavi terapiyə keçməsi vacibdir. Dərs otağı müalicə aldıqları zaman uşaqların tədrisdən təcrid olunmaması məqsədi ilə qurulub. Uşaq şövbəsində isə məktəbə qədər yaş həddində olan uşaqlar müalicə alacaq. Buradakı oyun və dərs otağı da məhz bu yaş həddində olan balacaların tələbatlarına və maraqlarına uyğun yaradılıb. Mehriban Əliyeva klinikada müalicə olunan 2 yaşlı Nuray Abdullayevrəhmanlı və onun anası ilə görüşdü. Balaca pasiyentin səhhəti ilə maraqlandı. Qax rayonundan olan Nuraya göz almasının retinoblastoma diaqnozu ilə 8 ay əvvəl Akademik Zərfəliyeva adına Milli Oftalmologiya Mərkəzində əməliyyat olunub və gözünə implantat qoyulub. 11 yaşlı Zübəndə Xəlilova isə Ucar rayonundan gəlir. O burun udlağının karsinomasına müalicə olunur. Mehriban Əliyeva Zübəndə ilə söhbət zamanı ona tezliklə sağalıb dərslərinə qayıtmaq arzu etdi. Zübəndə Xəlilovanın anası klinikada müalicə üçün bütün şəraitin yaradıldığını dedi və buna görə minnətdarlığını bildirdi. Şua müalicəsinə ehtiyacı olan xəstə uşaqların binadan çıxmadan şua terapiyası avadanlığının yerləşdiyi bunkerlərə getməsi üçün xüsusi keçid inşa olunub. Uşaqlara şua vermək üçün mütəxəssislər Almaniya və Türkiyədə təcrübə keçiblər. Xətti gücləndirici şua terapiyası 3C formatlı cihazla təchiz edilib. Maqnit rezonans tomoqrafiya kabinetində xüsusi aparat vasitəsilə baş beyin, qarın boşluğunda yumşaq toxumada və sümükdə olan patologiyalar müəyyən olunur. Ringen idarəetmə otağında rəqəmsal ringen aparatı vasitəsilə ağciyər, qida borusu, mədə, bağırsaq və qarın boşluğunun dəqiq göstəricilərini əldə etmək mümkündür. Azərbaycanın birinci xanımı yeni inşa olunan klinikanın kollektivini təbrik etdi. Onlara işlərində uğurlar arzuladı. Milan onkologiya mərkəzinə uşaq klinikası müasir tibabın qlobal problemlərinin olan uşaqlarda onkoloji xəstəliklərin fəsadlarına qarşı mübarizədə çox mühüm funksiyanı yerinə yetirəcək.